Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vahdahu vessalatu vesselamu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Fe inne asdaqal hadisi kitabullah ve hayral hadi hadi Muhammedin sallallahu aleyhi ve aleyhi ve sellem ve şerrul umuri muhtesatuhâ ve kulle muhtesetin bid'a ve kulle bid'atin dalâle ve kulle dalâletin finnâr. İlk olarak arkadaşlar, her birinize Allah subhanahu selamıyla selamlayıram. Esselamu aleyküm ve rahmetullah. Ve Allah subhanahu teala sonsuz sayıda şükürler olsun. Müveffek elədi bizi bu oruçlara. Artık bizi görürüz ki, oruçluğun yarısından keçdik. Yani 16. orucu bitirdik. Bugün de artık 17. gecədir. Yani 17. təravih namazını qılacaq. İnşallah Allah müveffek eləsə. Bu əlbəttə ki, Allahın Resulü s.a.v. vəsələliyi və qudüs hədisdə ki, yəni oruç tutanın iki fərqi var, iki sevinci var. Birincisi nədir? Orucu açanda. İkincisi də ki, Rəbbi ilə qovuşanda. Artıq yəni onun əcri veriləndə. Biz sevinirik. Amma bir yəni həmçindəki insana kədər gəlir. Bir də yəni tez yəni bu günlər keçib gedir. Bu da ona dalət edir ki, elə bizim ömrümüz də bax belənçiyinə gedir qardaşlar. Və nə o insanın xoş halına ki, bu günləri gözəl şəkildə səmərəli keçirdi. Və sonra isə həm bu oruçluq qutaranda peşman olmur ki, filan əməllər, filan şeylər eləməliydim, eləmədim. Və həmçində ki, sonraki həyatda peşman olmur. Amma o ki, qaldı insan əgərlərim kifayətlənirsə, yemək içməklə elə ona o da qalacaq o yemək içmək. Amma Allah tərəfindən o gözlənilən savab Allahın verdiyi yəni vər ki, onun əcrini özün verəcəm, o orucu deyil. O orucun vəsifləri var. Artıq o barədə danışmışdır və danışılıb eləməkdir. Ona görə qoruyun orucunuzu qoruyun ki, həmən o orucudan olsun. O oruç ki, sizi cəhənnəm odundan tutaracaq. O oruç ki, Allah Resulü bir qalxandır. Qalxandır, yəni nədən? Həm sənin günahlarını qoruyur bu dünyada, həmçindəki ahirət günüdəki cəhənnəm odundan. Bugün qısa olaraq, qardaşlar, necə ki, bilirsiniz, bu oruç yəni nədən ibarətdir? Qorumaq. Yəni, həm insanların haqqını, həm insanlara əziyyət verməmək və s. Bugün xatırlatmaq istədiyim nədir? Qonşunun haqları. Yəni, qonşuya əziyyət verməmək. Bu məsələ də ki, ümumi olaraq həm kişilərə, xüsusi olaraq da ki, qadınlara. Niyə görə görürsən ki, misalda da hədislərdə də gələndə Allah Resulü s.ə.v. yəni qadınları bu məsələdə xüsusiləşdirir. Deməli, qonşuların daha çox haqqına girən və təhqir edən bu məsələ qadınlar tərəfdən olur. Və bu elə belə bir iş deyil. Və müsəlman deyilməlidir, bu məsələdən uzaq olmalıdır. Qonşulara əziyyət verməkdir. Çünki bu böyük günahlardandır. Əzəmətli və böyük günahlardandır. Əgər bir şəxs qonşuya dili ilə, əli ilə və s. əziyyət verirsin, bu böyük günahlardandır. O, insan bundan tövbə eləməlidir. Necə ki, səhih hədisdə, Səhih Ədəb Müfradda İmam Buxari Rahimullah rəvayət elədiyi hədisdə Əbu Hüreyra radiyallahu anhudan Qilə Nəbi sallallahu aleyhi ve sellem Allah Resulü s.ə.və deyilir Ya Resulallah İnnə fulənətə təqumul leylə və təsumul nəhara və təf'alu və təsaddaqu və tu'zi ciranəhə bilisanihə Fikir verin nə deyir? Allah Resulü s.ə.və gəlib, nə deyir? Deyir, filənkəz, yəni qadından gedir söhbət burada. Gecələri durur, yəni gecə namazlarına qılır, gecə ibadətlər edir. Və gündüzləri isə oruc olur. Gecə ibadətli olur, gündüzləri isə oruclu olur. Və çox-çox xeyir əməllər eləyir və sədəqə verir. Amma nə edir? Qonşusuna dili ilə əziyyət verir. Ki, bir insan ola bilsin ki, bu elə belə oruçluqdur, günüzlər oruçsan,
gecələr təravih namazı qılırsan və s. çalışsan, bir dənə qonşuna zərər verməyinlə, dilinlə və yaxud əməllərinlə bu hamısı pis olur. Elə belə deyir, Allah Resulü s.ə.v deyir bunu. Gör Allah Resulü s.ə.v nə deyir hədislərində? Fəqalə Resulullah s.ə.v. Allah Resulü s.ə.v deyir, lə xeyrə fiyhə. O insanda, o şəxsdə xeyir yoxdur. Xeyir yox, tamamilə xeyir yoxdur. Hiyə min əhlinnə. O deyir, cəhənnəm odunun əhlindən olacaq. Nəyə görə? Qonşusuna dili ilə əziyyət verdiyinə görə. Sonra isə Allah Resulü s.ə.və deyilir, qalu və fulanətə tusalli məktubə və təsaddəqu biəthvəlin və lə tu'zi əhədən. Bir filan isə qadın başqa bir qadından gedir. Ona yazılan 5 vaxt namazı qılır və burada müqayisə gedir sözsüz ki, bundan qabaqçı qadınla və qadının arasında. Yəni, elə bir balaca bir şey verir ki, sədəqə. O dəyərsiz bir şey sayılır əslində insanlarda. Bu da nə deyir? Elə bir ki, bunun tərcüməsini elə ki, lüğətçilər gətirir, qurudulmuş daş şəklində olan süd. Qurudulmuş bir var toz şəklində olar. Üstəlik də qurudulmuş süddür və həmçindəki daş şəklindədir o süd. Onu verir saat olaraq sədəqə. Başqa bir şey yox. Müqayisədir. O bundan qabaqçı qadın nələr verirdi sədəqə. Bu isə bir balaca bir şey verir. Və yalnız ona yazılan namazları qılır 5 vaxtı və bunu sədəqə verir. Və lə tu'zi əhədən. Və o da heç kəsə zərər vermir. Nə diliyle, nə əliyle. Yəni qonşulardan gedir sözü. Fəqalə Rasulullah s.ə.v. Allah Rasulullah s.ə.v deyir, hiyə min əhlil cənnə. O deyir, cənnət əhlindən. Mühümdir qardaşlar, yəni bu məsələ ola bilsin ki, insanlara elə belə gəlsin. Amma bu həqiqi mənada elə belə məsələ deyil. Əgər Allah Rasulullah s.ə.v bunu qeyd edirsə, hədisdə gəlibsə, deməli, buna diqqət eləmək lazımdır. İnsan görürsən ki, misal üçün bir şəxs barəsində dünyavi tərəfində nəsə öyrənmək istəyənlər gedib qonşusundan soruşurlar. Filənkəs necədir, nə fərdir? Kiməsə bir qız vermək istəyənlər, kimləsə bir qız almaq istəyənlər gedib qonşudan soruşurlar. Hətta biz urfumuzda belədir. Və əslində bu urf da hədisə müvafiqdir, növbəti gətirilən hədisə. Yəni, müsəlman bilməli ki, və müsəlman qadın bu böyük günahlardandır. Yəni, böyük günah. Böyük günahdır və bundan nə eləməlidir? Uzaq olmalıdır. Yəni, insanlara, xüsusi olaraq qonşulara əziyyət verməkdən uzaq olmalıdır. Və bu yanı elə belə bir şey deyil. Böyük, həm insan üçün böyük bir imtihandır, həmçindəki böyük bir, nədir? Xeyir var bu işdə. Sözsüz ki, əgərəm əziyyət verməsin. Və sonra isə şeyh burada qeyd edir və deyir, bir kişi gəlir Allah Rasulullah s.ə.v-in yanına. Deyir, eydir Allahın elçisi, necədir bilim ki, mən bir gözəl əməl sahibiyəm, yaxşı insanam, yaxşı əməl sahibiyəm. Yəni, bu elədiyim əməllərindən. Və yaxud necə bilim ki, mən pis insanam. Fəqalə Rasulullah s.ə.v. İzə qalə ciranukə, deyir, əgər sənin bir qonşuların desə ki, qad əhsəntə, yəni sən yaxşı insansan, yaxşı əməl sahibisən, fəqad əhsəntə. Deyir, sən artıq deyir, yaxşı əməl sahibi olmuş olsun və yaxşı insan. Və idə qalu innəkə qad əhsəntə, fəqad əhsəntə. Deyir, amma sənin qonşuların desə ki, sən pis əməl sahibisən, pis insansan, deməli artıq pis insansan. Sözsüz ki, qardaşlar, ola bilsin ki, bəzi indi hallar olur, xüsusən də burada indi Allah subhanət hala halqımızın gözünü açsın, görürsən ki, yəni nəyəsə görə, xüsumətə görə və yaxud nəyəsə görə ola bilsin, bunu desin. Yəni bu, buna daxil deyil. Söhbət ondan gedir, sən neynəməlisən, sən özünü daim gözəl əxlaq sahibi kimi göstərməlisən. Sən unutmamalısan ki, sən Allah Rasulullah s.ə.v-in yolu ilə gedən, onun sünnəsini yaşamaya çalışan bir insansın. Və özünü də ki, sələfin mənhəcinə, sələf-i salihin yolu ilə gedənlərə nisbət edirsən. Ona görə eləmək lazım, hər məsələdə bu məsələ təkcə yanılmaq deyil. Bu da elə ona daxildir ki, hətta bu məsələlərdə belə qayıtmalısan. Necə olublar sələflər ki, nəticəndə olmalısan. Sən əlindən gələni eləyəcəksin. O ki, qaldı qonşu səndən artıq həqiqi mənada razıdır, narazıdır, o ayrı məsələdir. Ola bilsin ki,
sənin zehnin yoluna görə qonşu sənə təhqir edir və s. Amma sən ona üzərinə düşür ki, sən ona cavab verməyirsən. Yəni, əgər artıq qonşun dedirsə və sən həqiqi mənada salih insansan və çalışırsan ki, gözəl rəftar eləsən qonşunla, bu halda o desə ki, sən yəni pis insansan və s. Bu qəbul deyil, sözsüz ki. Amma əgər həqiqi mənada sənin insan özü bilir də necə müamilə edir qonşuları ilə. Necə müamilə edir, özü bilir. Yəni, hətta belə o başqa dində olsa, başqa millətdə olsa, o bizim bir şəxsin qonşusu xristiyan, yahudidir, fərqi yoxdur. Yəni, sənin dinin, yəni bizim dinimiz bizə əmr edir ki, onlarla gözəl şəkildə rəftar eləmək. Fərqi yoxdur. Əgər bizim İslam dininə müxalif olsa belə, yenə də biz nə eləməliyik? Öz ədəbimizi, öz yaxşılığımızı eləməliyik. Vəqad kənə Rasul s.ə.v cərun yahudiyyum. Nədir dəlil buna? Allah Rasul s.ə.v. Şeyh burada gətirir, deyir ki, yəni Allah Rasul s.ə.v bir qonşusu var idi, Yahudi idi. Və Allah Rasul s.ə.v o xəstələndə onu ziyarət edərdi. Niyə görə? Buna görə ki, ona İslam'a çağırmaq üçün, dəvət eləmək üçün. Və bir gün artıq bizə birisi gedir və onu İslam'a çağırır. Hətta bəzi başqa rəvayətlərdə elə axırıncı mərhələsi olur, axırıncı görüşü olur. Ondan sonra dünyasını dəyişdir. Bu da ki, səhih hədisdədir. Ənəsdən radiyallahu anhdan gəlir. Qalə, kənə quləmun yahudiyyun yəxdəun nəbi s.ə.v Yaxdumun Nəbi s.ə.v fəməridə. O deyir, Allah Rasul s.ə.v xidmət edib, o da xəstələndi. Və Allah Rasul s.ə.v nə edir? Fəətəhu Nəbi s.ə.v. Allah Rasul s.ə.v gedir onun ziyarətinə. Yəuduhu, ziyarətə gedir. Fəqa'adə ində rasihi, onun bir başının yanında dayandı. Fəqalə ləhu, əslim. Allah Rasul s.ə.v deyir, təslim ol, yəni İslam dinindən. O nə edir? Fənazar iləliyi. Və huvə ində fəqalə ləhu. O deyir, atasına baxdı və atası ona dedi. Ədi Əbəl-Qasim s.ə.v. Deyir, Əbəl-Qasimə, Qasimin atasına tabi ol. İtaət elə. Və əsləmə. O nə edir? İslamı qabil edir. Nə idi bunu qardaşlar İslamı qabil etdirən? Sözsüz ki, Allah Rasul s.ə.v-in gözəl əxlaqı, gözəl müamiləsi. Və biz də nə etməliyik? Və beləncinin çalışmalıyıq. Və həmçində çalışmalıyıq, yaxşı olmağa və çalışmalıyıq qonşulara əziyyət verməkdən, qaçmağa. Və bilməliyik ki, bu böyük günah. Necə böyük günahdan qaçsan? Böyük günah olaraq gedirsən böyük günaha, Allah qorusun. Yox, və elə də bunu. Bir ki, bu böyük günahdır. Qonşuya əziyyət vermək böyük günahdır. Və xüsusi olaraq niyə görə qeyd elədik ki, qadınlara Allah Rasul s.ə.v-in sözünə görə, hədisinə görə. Hədis də ki, muttafəqun aleyhi, həm Buxarə Müslimdə gəlir. Allah Rasul s.ə.v deyir, Yə nisəəl müslimət, deyir, müsəlmanlardan olan qadınlar, Lə təhqirannə cərətun licərətihə, deyir, qonşu qonşunu təhqir eləməz. Və ləv firsinə şətin. Firsinə şətin, bu nə deməkdir, qardaşlar? Bu elə bil ki, firsinə şətin, bu yanı heyvanda olan, elə bil ki, ayaq hissəsinin dırnağı belə. Hətta deyir, ona deyir, bir qonşusu o hissəni belə hədiyyə olaraq versə, onu təhqir eləməsin. Ola bilsin ki, ola bilsin təhqir olaraq veribdir. Ola bilsin elə belə veribdir. Yəni, yenə neynəsin, yəni o ona cavab verməsin, deyir Allah Rasul s.ə.v. Təhqir eləməsin ki, bu nədir mənə verdi, bu nə olan şeydir. Belə ayaq üstündə geçsin, sən məni alçaldısan mı və s. Hətta belə o şey olsa belə deyir, onu bir təhqir eləməsin. Yəni, bu məsələyə həm kişilər, həm qadınlar diqqət eləməlidir. Amma görürsün, Allah Rasul s.ə.v deyir ki, xüsusi olaraq qadınlara burada nida edir. Deməli, qadınlar bu şeyi daha çox düşürlər. Nəyə görə ki, çox vaxt evdə olurlar, çox vaxt qonşularla
və s. Ona görə yəni müsəlman bacılarımıza yəni tövsiyə edirik ki, bu məsələdən çəkinsinlər, qadınlara əziyyət verməkdən. Allah qorusun. Biz də görürüz, misalını insan, bir qadın gecə namazda, gündüzlər isə oruzlu olduğu halda, amma qonşusuna əziyyət verdiyinə görə cəhənnəm əhlindən olur, dilindən. Yəni, bunu qorumaq lazımdır. Və biz də üzərimizə düşənlərik qardaşlar və bu ayda özümüzü necə belə çalışırıq ki, qoruyaq. Düzdürmü? Bütün yəni ki, insanlara əziyyət verməkdən və xeyir əməllərə daha çox can atırıq. Eləmizin dedi ki, yəni qeyd olunmuşdur, bu tərbiyə ayıdır. Nəfsi tərbiyə ayıdır. Və eləmizin də biz nə eləməliyik? Və görürsə 16 gün keçdi. Və kursi 14 gündə və 13 gün elə keçəcək ki, elə belə necə keçmişdir bunlar, elə belə keçəcəklər. Və həmsində bilirsiniz, qabaqdan 1-3 gündən sonra, 4 gündən sonra son 10 günlük gəlir. Yəni Ramazanın hamısı bərəkətdir, hamısı xeyirdir, mübarəkdir. Necə? Allah subhanahu ta'ala bunu mübarək adlandırır. Yəni orada çoxlu bərəkət var. Amma son 10 gün xüsusi olaraq Allah Resulü s.ə.v daha çox çalışardı. Daha çox çalışardı çünki orada Qədir gecəsi var. O Qədir gecəsi də 1000 aydan daha xeyirlidir. Qədir gecəsi 1000 ay, yəni 83 ildən daha çoxdur. Yəni onu dediyi eləmək lazımdır, özümüzü hazırlamalıyıq. Hazırlamalıyıq, yəni bu olmayacaqdır. Sən bilmirsən ki, yəni növbəti ilə çatacaqsan, çatmayacaqsan. Yəni Allah şahid ki, biz hətta özümüz şahid olduğumuz bir insanlar var idi ki, Ramazana daxil ola bilmədilər, Ramazandan qabaq dünyasını dəyişdilər. Allah müvəffəq edibsə, dediyi eləməliyik, bundan istifadə eləməliyik, səmərəli. Və onun çünki elə neçə insanlar var ki, artıq qəbirlərdə yoxdular, bunun bir günü belə Allahdan ümid edərlər, istəyərlər ki, bir gündə belə qaytarsın. Desərlər ki, oradan bura qayıtsın, necə o çalışardı o gündə. Bizi isə bu verilibdir, Allah həmşükar olsun sonsuz sayda. Bəli, insanlara yəni əziyyət verməyə qardaşlar böyük günahlardan, xüsusən də qonşulara. Allah qorusun hər birimizi bundan. Bu qısa bir xatırlatma idi. Yəni bu ayda niyə görə? Ona görə ki, bu elə oruzlu ola bilsin ki, Allah Resulü misalını çəkdi oruzlunun, düzdürmü? Ola bilsin, sən oruzlu olasan və gecələr qiyamda olsun, amma qonşuna əziyyət verəsən. Bu şeydən çəkinmək lazımdır. Allah daha doğrusu bilir, Rəbbimdən diləyirəm ki, Allah hər birinizdən razı olsun. Allah subhanahu ta'ala ibadətlərinizi qəbul etsin. Allah subhanahu ta'ala tutduğunuz orucları, qıldığınız namazları, verdiyiniz sədəqələri sizdən qəbul etsin. Və Allah subhanahu ta'ala tüm müsəlman bacılar qarşılanmışlar xəstədir, Allah subhanahu onlara şəfa versin. Və Allah subhanahu ta'ala kimlər ki, bu iftarı təşkil edib, nə əziyyətlərə olubdur, Allah hamısından razı olsun və Allah subhanahu onların qəbul etsin. Və Rəbbimdən diləyirəm ki, Allah subhanahu ta'ala bizim millətimizə, halqımıza hidayət versin. Və Allah subhanahu ta'ala bizim ölkəmizi qorusun bütün bəlalardan. Və Allah subhanahu ta'ala diləyirəm ki, bizim başımıza qorusun və ona kömək olsun, düzgün qərarlar verməyə daim. Və Allah subhanahu diləyirəm ki, bizim bütün xalqımıza və başçımıza və bütün məmurlara hidayət edin. Hidayət qardaşlar necə biz böyük bir işdir, nimətdir. O bilsin ki, məsələ bu söz belə nə gəlsin. Amma bu, biz hər namazda neçə rükətdə özümüz üçün bunu istəyirik Allahdan. Böyük bir nimətdir. Əgər bir şəxsə xeyir istəyirsən, ona hidayət eləməlisin. Hidayət nə deməkdir? Ondan sonra gəlir. İhtina sırat-ül müstəqim. Kimlərin yoluna? Allah Resulü s.ə.v yoluna, Peyğəmbərlərin yoluna, möminlərin yoluna, övliyaların yoluna. Yəni, budur hidayət. Bəli, biz də bunu istəyirik. Əlhəmdülillah, ən xeyirlini istəyirik. Həm başımızda, həm onun ətrafında olanlara. Bəli, Allah daha doğrusu bilir, Allah son bizi istifadə eləsin və Rəbbimiz bizi onun dinini irəlilədikdən sonra geriləməkdən qorusun. Subhanəkə Allah'a bihamdik, əşhədu ən la iləhə, əstəğfiruhu və etûbü ileyh.